Qardaş, Türkiyədə baş verən zəlzələlər minlərlə insanın həyatına son qoyub. Dağılan binalar altından çıxarılan vətəndaşların, xəsarət alanların, dünyasını dəyişənlərin sayı hər gün, hər saat artır. Təbii fəlakətlərin ard-arda başlanması isə tektonik silahlar vasitəsilə süni zəlzələ yaradılması fərziyyələrini gündəmə gətirib. Baş verən bu təbii fəlakətlərin tektonik silahlarla nə dərəcədə bağlılığı var? 500 atom bombasının partlayışına bərabər zərbə. Türkiyə Fövqəladə Halların İdarə Edilməsi Agentliyi bildirir ki, Kahramanmaraş mərkəzli zəlzələnin gücü məhz bu qədər olub. Müxtəlif dairələr ölkədə baş verən təbii fəlakət fonunda faciəyə dair fərqli fərziyyələr irəli sürür. Zəlzələnin süni şəkildə yaradılmasına dair iddiaları irəli sürənlər də var. Belə fikirlərin yayılmasında səbəblərdən biri də Amerika Birləşmiş Ştatlarında yerləşən HAARP texnologiyasıdır. Bəs bu texnologiya özündə nəyə ehtiva eləyir? Onun vasitəsilə zəlzələ törətmək mümkündürmü? HAARP texnologiyası ionosferin xüsusiyyətlərini və davranışını araşdırmaq üçün Alyaska Universiteti ilə birgə layihə əsasında yaradılıb. Hazırda Pentagonun nəzarətində və Amerika Birləşmiş Ştatları ordusunun xidmətindədir. İddia edilir ki, bu texnologiya iqlimi dəyişmək, azon təbəqəsinə müdaxilə etmək və zəlzələlər yaratmaq potensialına malikdir. Amma bu fərziyyələrin heç biri indiyə qədər sübuta yetirilməyib. Tektonik silahın yaradılmasına dair sınaqlar vaxtilə SSRİ dövründə də həyata keçirilib. Hətta bu sınaqların keçirilməsi prosesində əslən Ağdam rayonundan olan Azərbaycanlı zəlzələşünas alim İkram Kərimovun da adı hallanır. Digər maraqlı bir məqam isə ondan ibarətdir ki, ermənilər Spitakda 1988-ci ildə baş verən zəlzələdə onu ittiham edirlər. Onlar bildirirlər ki, güya Kərimov tektonik silahı yaradaraq Ermənistan üzərində sınayıb və ermənilərdən qisas alıb. Ekspertlər isə hesab edir ki, bu kimi məlumatların heç bir əsası və sübutu yoxdur. Suyun vasitələrlə bu boyda yerin kütləsini tərpətmək, o boyda insanların ölümünə bahis olmaq, o boyda bizə binaları yerindən oynadıb külə döndərmək. Bax, bu enerji hardan alınır? Bu necə alınır? Birinci, ona enerji lazımdır. Ona hər halda ilkin təkan lazımdır ki, o da enerji ilə yaranır. İstənilən hərəkət enerji deməkdir, enerji yaradır. Bax, bunların hamısı fikirləşəndə bu da cəfəngiyyatdan başqa bir şey deyilir. İstənilən halda təbii fəlakətlərin süni vasitələrlə yaradılmasına dair iddiaların elmi cəhətdən sübutu yoxdur. Hələlik müxtəlif araşdırmalar həyata keçirildiyindən bu fərziyyə yalnız iddia olaraq qalmaqdadır. Süleyman Həmidov, İlqar Abdullayev, ITV Xəbər.